Salam, hörmətli tamaşaçılar. Efirdə ITV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Bugün regionun 30 il ərzində olduğu ağır vəziyyətdən çıxarılmasının tərəfdarıyıq. Prezident İlham Əliyev Rusiya Dövlət Dumasının sədrinin başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Şuşanın qala divarları bərpa olunur. Baş plan əsasında yenidən qurulan şəhərdən növbəti reportaj. İranda kütləvi etirazlar zamanı ölənlərin sayı 55 nəfərə çatdı. İndi isə daha ətraflı. Münasibətlərimizin gündəliyi kifayət qədər genişdir, praktiki olaraq bütün sahələri əhatə edir. Əsas məsələ nəticəyə hədəflənməkdir. Çünki razılığa gəldiyimiz bütün məsələlər həyata keçirilir. Bunu Prezident İlham Əliyev Rusiya Federal Məclisinin Dövlət Dumasının sədri Vyacheslav Volodinin başçılığı etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, iqtisadi ticari sahədə, informasiya, kommunikasiya, nəqliyyat və digər sahələrdə 8 yol xəritəsi razılaşdırılıb və həyata keçirilir. Hər bir istiqamət üzrə qarşıya qoyulmuş məsələlərin yerinə yetirilməsinin dəqiq qrafiki var və icraya nəzarət edilir. Prezident İlham Əliyev regional təhlükəsizlik məsələlərinə də toxunub. Bir daha qeyd edirəm, nəticələr bizim ümumi səylərimizlə yaranıb. Ölkələrimiz üçün və mənim fikrimcə bütövlükdə region üçün böyük əhəmiyyət kəsb edir. Əlbəttə, regional təhlükəsizlik məsələləri həmişə bizim münasibətlərimizin gündəliyindədir. Biz bu yaxınlarda Səmərqənddə Rusiya prezidenti ilə görüşümüzdə bu barədə danışmışıq. Əlbəttə, bizim regionda sülh bütün ölkələr, bütün xalqlar üçün zəruridir. Bizim gündəliyimiz kifayət qədər bir mənalıdır. Biz dəfələrlə bildirmişik ki, uzun müddətli və davamlı sülhün, qonşularımızla bağlı bütün problemlərin həllinin və bu regionun 30 il ərzində olduğu ağır vəziyyətdən çıxmasının tərəfdarıyıq. Решение всех проблем с соседями и выхода из тяжелой ситуации, в которой регион находился на протяжении 30 лет. Bakı 44 günlük vətən müharibəsində şəhid olanları anmağa hazırlaşır. Sabah anım günü ilə bağlı paytaxtda bir sıra tədbirlər nəzərdə tutulub. Bununla bağlı paytaxtda hazırlıq işlərinin hansı səviyyədə olması haqqında son məlumatlar almaq üçün əməkdaşımız Hürü Əliyevaya bağlanırıq. Hürü, salam, buyurun, eşidirik sizi. Salam Aydın, 27 sentyabr ölkədə anım günüdür və 2020-ci il sentyabr ayının 27-sində Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizin sabah anım günüdür. Hər il olduğu kimi bu ildə anım günü qeyd olunur və ölkə ərazisində, xüsusilə paytaxt ərazisində hazırlıq işləri başlayıb və bu hazırlıq işləri hələ də davam edir. Yaşayış və qeyri-yaşayış binalarının üzəri Azərbaycanın üç rəngli bayrağı ilə bəzədilib. Siz hazırda mənim arxamda hazırlıq işlərini görürsünüz və operatorumuzdan da xahiş edərdim ki, həmin kadrları daha yaxından göstərsin ki, tamaşaçılar görə bilsinlər. Və həmçinin paytaxt ərazisində iri lövhələrdə də Azərbaycanın bayrağı əks olunub. Sabahki anım günü ilə əlaqədar olaraq Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsi də ziyarət edən şəxslərə, xüsusilə də şəxsi avtomobili olan sürücülərə müraciət edərək bildirir ki, yaxşı olar ki, sabah 2-ci Şəhidlər Xiyabanı və Dağüstü Park istiqamətində insanların gələcəyini, yəni çox olacağını, ziyarətə gələnlərin sayının çox olacağını nəzərə alaraq şəxsi nəqliyyat vasitələrinə üstünlük verməsinlər və yaxşı olar ki, ictimai nəqliyyatdan istifadə etsinlər və yol polisi də sabah gücləndirilmiş iş rejimində işləyəcək və səhər saatlarından axşam tədbir bitənə dək yollarda hərəkəti tənzimləyəcək və həmçinin məktəblərdə də bütün tədris təhsil müəssisələrində dərslər sabahki günə, yəni anım gününə aid olacaq və anım günü ilə əlaqədar olaraq məktəblərdə tədbirlər təşkil ediləcək. Məndən hələlik bu qədər, Aydın. Təşəkkür edirəm Hürü, ətraflı məlumata görə. Şuşanın baş planı hazırlanarkən mədəniyyət paytaxtımızın tarixi üslubu, o cümlədən şəhərin atributlarından biri olan qala divarlarının bərpası da diqqətdə saxlanılıb. Tariximizin daş yaddaşı olan Şuşa qalasından əməkdaşımız Şöhrət Eyvazovun hazırladığı reportajı izləyək. Zəfərdən ötən 2 ildə Şuşa xeyli dəyişib. Şəhərdə böyük quruculuq işləri həyata keçirilib. İşlər bugün də sürətlə davam edir. Şəkir ayından gəlmişəm. Şuşanın bərpasına məşğul oluruq. 2 ildən artıqdır burada iş gedir, qalanın bərpası ilə. Vallahi müşür, yaxşıdır vəziyyət. Baş plan əsasında yenidən qurulan Şuşanın tarixi əzəməti də qorunub saxlanılıb.
Burada aparılan quruculuq işleri şəhərin qədimliyinə xələl gətirmədən həyata keçirilir. Qədimlik demişkən, məhz bu divarlara görə şəhəri bir vaxtlar qala adlandırırdılar. Dağ yaylasında inşa edilən qalanın üç qapısı olub: Gəncə, İravan və Ağoğlan qapıları. İravan qapısının digər adı Xəlifəli, Ağoğlan qapısının adı isə Topxanadır. Tarixi mənbələrə görə Ağoğlan və İravan qapılarından ayrı şəxslər keçərdi. Bu qapılardan həm də yük daşımada istifadə olunub. Gəncə qapısı isə yalnız arabaların keçməsi üçün nəzərdə tutulub. Şuşanın Gəncə qapısındayıq və digər ərazilərdə olduğu kimi burada da tikinti işləri sürətlə aparılır. Gördüyünüz bu ərazidə Şuşanın məşhur qala divarı bərpa olunur. İndi Şuşaya gələn hər kəs qala divarını, Qarı Bülbül nişanını ziyarət etmədən buradan ayrılmır. Özləri ilə isə 30 illik həsrətin vüsal sevincini və xatirəsini aparırlar. Şöhrət Eyvazov, Ramin Mehdi, İTV Xəbər, Şuşa. Davam edirik. İranda kütləvi etirazların miqyası genişlənir. Yerli kütləvi informasiya vasitələrinin məlumatına əsasən, etirazlar zamanı ölənlərin sayı 55 nəfərə çatıb. Yüzlərlə insanın saxlanıldığı bildirilir. Son məlumata görə 20 yaşlı Hədis Nəsəfi İranın təhlükəsli qüvvələri tərəfindən açılmış atəş nəticəsində həyatını itirib. Bu arada Avropa İttifaqı İranda keçirilən etiraz aksiyalarının dağıdılmasını və ölkə sakinlərinin internetə çıxışına qoyulan məhdudiyyətləri pisləyib. Xatırladaq ki, İranın əxlaq polisi tərəfindən saxlanılan 22 yaşlı Məhsə Əmininin ölümü ölkədə kütləvi etirazlara səbəb olub. Rusiyanın Jeks şəhərində silahlı şəxs məktəbə daxil olaraq atəş açıb. Nəticədə 7-si uşaq olmaqla 13 nəfər həyatını itirib. Bu barədə Rusiya İstintaq Komitəsi məlumat yayıb. 21 nəfərin yaralandığı bildirilir. Hücum edən şəxs intihar edib. Faktla bağlı cinayət işi açılıb. Faciə ilə bağlı regionda 29 sentyabra qədər matəm elan olunub. Ukraynanın şərqində döyüşlər davam edir. Ölkənin cənubunda Rusiya ordusunun 5 silah-sursat anbarı dağıdılıb. Xerson vilayətində isə hotelə raket zərbəsi indirilib. Ölən və yaralananlar var. Rusiya Müdafiə Nazirliyi Rusiya ordusunun Zaporojye şəhərində əcnəbi muzluların müvəqqəti bazasına raket zərbələri indirdiklərini açıqlayıb. Bu arada Amerika Birləşmiş Ştatları Rusiyaya nüvə silahı barədə xəbərdarlıq edib. Son sutka ərzində Ukraynanın cənubunda Rusiya ordusunun 5 silah-sursat anbarı dağıdılıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat verib. Qeyd olunub ki, həmçinin Rusiya ordusunun 43 hərbiçisi, 3 tankı məhv edilib. Xerson vilayətində isə atelə raket zərbəsi endirilib. Nəticədə 2 nəfər ölüb, yaralananlar var. Rusiya hərbi rəhbərliyi səfərbərliyi üzrə yeni gəlmiş əskərləri əvvəlcədən hazırlıq keçmədən birbaşa təmas xəttinə göndərir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat verib. Bildirilir ki, səfərbərlikdən yayılmağa cəhd edən şəxslər cinayət məsuliyyətinə cəlb olunacaqlar. Rusiyadakı vəziyyəti şərh edən Ukrayna prezidenti səfərbərliyə çağrılan ruslara müraciət edib. Rusiya komandirləri rusların həyatı ilə maraqlanmırlar. Onlar sadəcə olaraq ölən, yaralanan, qaçan və ya əsir düşən rus əskərlərindən sonra qalan boş yerləri doldurmalıdırlar. Biz gördük ki, xüsusilə Dağıstanda insanlar həyatları uğrunda mübarizə aparırlar. Artıq onlar anlamağa başlayırlar ki, bu onların həyat məsələsidir. Niyə onların ərləri, qardaşları, oğulları müharibədə ölməlidirlər? Bir insanın istədiyi müharibə üçün. Bizim xalqımıza, torpağımıza qarşı olan müharibədə. O, öz uşaqlarını müharibəyə göndərmir. Rusiya Müdafiə Nazirliyi isə bildirib ki, Ukrayna ordusunun bir neçə mövqeyi hədəf seçilib. Rusiya hərbiçiləri Zaporojye şəhərində əcnəbi muzluların müvəqqəti bazasına raket zərbələri indirib. Bu arada Amerika Birləşmiş Ştatları Rusiyaya nüvə silahı barədə xəbərdarlıq edib. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bildirib ki, Rusiya nüvə silahından mümkün istifadə ilə bağlı qərar verəcəyi təqdirdə Amerika Birləşmiş Ştatları hakimiyyətin planı ilə üzləşəcək. Ukrayna münaqişəsinin nüvə fazasına daxil olmayacağına ümid edən dövlət katibi Moskva ilə birbaşa əlaqənin vacib Bugün Cənubi Koreya və Amerika Birləşmiş Ştatları Koreya Yarımadası yaxınlığında 4 günlük birgə dəniz təliminə başlayıblar. Bu barədə Reuters məlumat yayıb. Bildirilib ki, təlimlərdə Ronald Reagan aviadaşıyıcısının başçılıq etdiyi Amerika Birləşmiş Ştatları zərbə təyyarə daşıyan qrupu iştirak edir. Təlimlərdə Amerika Birləşmiş Ştatlarının Annapolis sualtı nüvə gəmisinin də iştirakı planlaşdırılır. Müzik
İtaliyada keçirilən ümumi seçkilərdə səs vermə başa çatıb. Belə ki, parlament seçkilərində sağ mərkəzçilər qalib gəlib. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. İtaliyanın qardaşları Liga və İrəli İtaliya partiyasını birləşdirən sağ mərkəzçi qüvvələrin koalisiyası 44%-dən çox səs toplayıb. Giorgia Meloni'nin başçılığı etdiyi sağçı İtaliyanın qardaşları partiyası ilk dəfə olaraq ölkənin aparıcı siyasi qüvvəsinə çevrilib. Yadda saxlamalıyıq ki, son məqsədə çatmamışıq. Biz yalnız başlanğıc nöqtəsindəyik. Sabahdan etibarən öz dəyərimizi sübut etməliyik. Artıq məsuliyyət vaxtıdır. Əgər biz tarixin bir parçası olmaq istəyiriksə, 10 milyonlarla insanın qarşısında məsuliyyətimizi dərk etməliyik. Çünki İtaliya bizi seçib və biz ona xəyanət etməyəcəyik. Suriyanın Tartus şəhəri sahillərində miqrantları daşıyan gəminin qəzaya uğraması nəticəsində ölənlərin sayı artıb. Bildirilir ki, həyatını itirənlərin sayı 97-yə çatıb. Qəza yerində xilas etmə işləri davam edir. Batmış gəminin göyərtəsində 120-dən 150-yə qədər insanın ola biləcəyi ehtimal edilir. Vətən müharibəsinin ikinci il dönümünə həsr edilmiş Vətən sərhəddən başlayır adlı tədbir keçirilib. Asan könüllərinin əskərə məktub layihəsi bu dəfə Dövlət Sərhəd Xidmətinin matros və zabitlərinə təqdim olunub. Daha ətraflı sujetdə. Əziz və cəsarətli əskərlərimiz, 44 günlük Vətən müharibəsində necə torpaqlarımızı işğaldan azad etməyinizi bütün dünya şahid oldu. Ağabala Əsədov müharibə vaxtı ona yazılan bu məktubu indi rahat sərbəst oxusa da 44 günlük vətən müharibəsində məktubdakı hər sətri həyəcanla oxuyurdu. Deyir, bu məktublar bizi biraz da ruhlandırırdı, qələbəyə inamımızı biraz da artırırdı. 44 günlük hərbi əməliyyatlarla bağlı tək ordunun hərbi əməliyyatları ilə yanaşı Azərbaycan xalqının da arxa cəbhədə göstərdiyi dəstək müstəsna vurğulamaq lazımdır ki, xüsusən də uşaqdan və böyüyədək bütün Azərbaycan xalqı bir yumruq olaraq birləşmişdi. Xəyyam Abıyevdə 44 günlük müharibədə xalqın diqqət və qayğısını ona yazılan məktubda hiss etdiyini deyir. 5-ci sinif şagirdinin ona yazdığı məktubu hələ də öz cibində saxlayır. Xəyyam deyir ki, bu məktubu oxuyanda hər dəfə vətən müharibəsi gözlərimin önündən bir xəyal kimi keçir. Vətənimin, xalqımın igid əsgərləri, biz hər zaman sizin üçün duacıyıq. Biz sizinlə fəxr edirik. Qürur duyuruq ki, sizin kimi mərd, qorxmaz, igid əsgərlərimiz var. Hal-hazırda oxuduğum bu məktub kimi bizə orada bir neçə belə məktublar gəlirdi və biz hər birimiz bu məktubları oxuduqca daha da qürurlanır, daha da fəxrisi keçirir. Vətən sərhəddən başlayır deyirlər. 44 günlük vətən müharibəsinin ikinci il dönümü Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin bazasında bir daha qeyd olundu. Tədbirdə çıxış edənlər ölkəmizin müqəddəs sərhədlərinin etibarlı mühafizəsini və müdafiəsini həyata keçirən Dövlət Sərhəd Xidmətinin eləcə də asan könüllərinin fəaliyyətində hərbi vətənpərvərlik mövzusunun mühüm yer tutduğunu vurğuladılar. Sonra könüllərin təqdimatında vətənpərvər ruhda mahnılar səsləndirildi. Eyni zamanda Asan Könüllüləri Təşkilatının əskərə məktub layihəsi çərçivəsində vətəndaşlar tərəfindən yazılmış məktublar matros və zabitlərə təqdim olundu. Mütəmadi olaraq könüllərimiz bu mövzuda tədbirlər keçirdilər, layihələr gerçəkləşdirirlər və bugün də istənilən asan xidmət mərkəzinə yaxınlaşan vətəndaşlarımız, əskərlərimizə məktub yaza bilərlər və bu məktubları biz müxtəlif qoşun növlərində xidmət edən hərbiçilərimizə elə mütəmadi olaraq çatdırırıq. Sahil mühafizəsinin bazasında sərhəd gözətçi gəmiləri, gəmi təmiri zavodu, tədris mərkəzi, komando idarəetmə mərkəzi və sahil mühafizəsinin muzeyi ilə tanışlıqdan sonra Dövlət Sərhəd Xidmətinin kinoloji mərkəzində sərhədçi kinoloq mütəxəssislərinin xidməti itlərlə nümunəvi çıxışları izlənildi. Hürri Əliyeva, Rizvan Əkbərli, İTV Xəbər. Saat 15 olan xəbərləri çatdırdıq. Növbəti İTV Xəbər Günel Davudun təqdimatında olacaq. Sağ olun, salamat qalın. We'll be right back.